Hörmətli insanlar, mən sizə bu feri haqqında söhbət eləmişdim ki, ferinin nə qədən də yuxusuz qabda qalır. Sonra da təkrarən biz özümüzə yemək bişirəndə o qatışır yeməyə və bizim mədəyimizə gedir və bizim mədə bağırsaqlarımızda yara əmələ gətirir. Kəndlərdə, rayonlarda kimin imkanıvardısa, feridən uzaq dursunlar. Pəndir külündən, ocaq külündən müəyyən sürıntülər vardı ki, onla qabları silib yuyub, təmiz durulayıb istifadə etmək olardı. Bəs nənələrimiz keçmişdən nə nənə ilə yuyurdular? Çüllə, müəyyən çürıntülü torpaqla silirdilər qabları, ondan sonra başlayırdılar onda yemək bişirməyə. İndi feri ortalığına çıxandan sonra bu insanlar feridən istifadə edirlər. Mən and içərəm, deyirəm ki, çox insanlar alçaq geyimədən qablarını feri ilə yuyurlar, yulsu da yaxalayıb qoyurlar bir tərəfə. Düzdür, əlçək geyənlər də vardı. Bilirsiniz, ferini yumaq üçün 110 dərəcə su isti olmalıdır ki, bu da qab yuva maşınlarda istifadə olunur ki, ferini ora töküllər, o 100 dərəcə istilikdə o qabları yuyur və durulayıb bir tərəfə çıxadırlar. Axı evdə bunu eləmirsiniz. Yəni 50 dərəcədən yuxarı siz əlinizi isti suda saxlaya bilməzsiniz. Yəni ki, o sizə əlinizi yandıracaq və sizə meşaqçılıq edəcəkdir. Mən Prosto deyər məsləhət görürəm ki, ehtiyatlı olun. Bu ferilər siz əlinizlə yuyub, yaxalayıb bir tərəfə yığırsınızsa, baxmayın, o qabda yenə də feri mayesi mayesi qalır. İkinci dəfə o qabdan siz bir xörəy bişirəndə o bizim mədəmisə gedir və mədədə müəyyən xəstəliklər əmələ gətirir və özünüz də görərsiz. Nəinki feri Çox belə kimyavi maddələr var ki, biz onlardan istifadə edirik. Onlar bizim ömrümüzü çürüdübdür. Hətta son zamanlarda hamamı təmizləyən xüsusi acidi, xlordu onunla təmizləyənlərin özləri allergiyaya və özlərindən getmə xəstəlikləri əmələ gəlibdir. Bu subuttur, faktdır. Mənim deməyim odur ki, bu dərmanlardan ehtiyatlı olun. başka başka mənə sözler yazmayın. Yani ki, ehtiyatlı olun.